siyasi düşmanlarının mahrum mağlup olmalarına sarabası şeyleri. Şifaya alacak takmalarına sarıla sıçrılıyoruz. Hakkı boynumuzda olan tağına ustalık müellimlerimiz ibari istatları sormuyor. Kurumları hakkında sarıla sıçrılıyoruz. Hüseyin aleyhisselam harareten fi kulubil mu'minin
la taqrabu ila yawmil qiyamah. Mənim evladım Hüseyin'in ölümüyle, onun qətliyle müminlerin qəlbində bir hərarət olar, qiyamətə qədər sönməz, soymaz. Baxın, məhz 1380 il keçməsinə rəqmən biz yenə də Hüseyin ibn Əlinin yarın açarının anın gününə, anın bu faciə hadisəsinə toplanmışıq. Gəlin, açıq həqiqəti iqrar edək və etiraf edək. Burada məhcidimiz əlhəmdülillah dolub Allah sayımızı daha da günü gündən artırsın. Böyük kişiydi, tanımlı kişiydi. Əgər biz burada soruşmuş olsa, 7 baba ardıcıl olaraq sayar, bəlkə də bu tanımlı kişili minə yaxın toplumun içərisində 7 baba arxanı aranızda tapılmaz sayar. 3, 4 bəlkə sayar, bəlkə sarmayar. Əgər tapılsa da 1-2 barmaq sayı aranızda çıxar. Amma baxın, Peyğəmbərimiz buyurur, mənim Hüseynimin, övladım, oğlum Hüseynin qəlbi ilə möminlərin qəlbində bir hərarət doyanar, bir istilik yaranar, qiyamətə qədər o sönməz. Bugün biz Hüseynin adı, onun babalarının adı, o körpə bunda 6 aya çatmayan 5 ay 27 günlük Əli Əsqərinin belə adı yanımızdadır. Məyər bu ilahi bir ecaz deyilmi? İlahi bir qübrət deyilmi? Odur ki, ağamız İmam Hüseynin eşki ilə qəlbləri döyünən insanlar bugün bu aradadır. Ya Hüseyin, virt edib aldığı hər an demişəm. Elhamdülillah, burada oturanlar Ya Hüseyin, Ya Hüseyin deyənlərdir. Analarımız, böyüklərimiz Hüseyin eşki ilə, məhəbbəti ilə bizi böyüdür deyə biz bugün buradayıq. Ya Hüseyin, virt edib aldığı hər an demişəm. Eşidən vəxtə mübarək adıqa can demişəm. Can Hüseyin, bak, Hüseyin dilimizin şuarıdır. Eşidən vəxtə adıqa, mübarək adıqa can demişəm. Çoxları sinini keçəndən sonra gəlmiş adıqa, yəni yaşı ötəndən keçəndən sonra gəlibsən, mənvəli cami fəda aldığı çoxdan demişəm. Elhamdülillah, bu canan qardaşlarımız illərlə deyilə biz Hüseyin ibn-i Əliyin əzasın matəmin sağlayırıq. Uşaqlıqdan ilə Hüseyin deyə böyümüşük. Bir kəsə sırrını bu dəhlidə bildirməmişəm. Təksənə dərdimi, ey xüsrəli xurban demişəm. Zindəcindən sən üçün töhfi qabil yoxundur. Anacan, etiraf edəyəm, sənə əlində bir nəsə gətirib deyim ki, sənə layiqli bir əməlin var. Sənin oğlun kimi yad edəmişəm, zik edəmişəm, etiraf edəyəm, belə bir şey yoxumdur. Olanın təkcə canındır, onu da sənə fəda edəmiş. Heç bir əməlin yiyəsidir. Amma bu can ki mənimdir, bu canı sənə qurban demişəm. Onların təkcə canındır, sənə qurban demişəm. Müstəmən də üzü qara əliboş silinə doğur. Etiraf edirəm, ağa, üzü qarıya, əliboşa, irəmən sahibi dövrəm. Müstəmən də üzü qara əliboş silinə doğur. Nə olar, bir gün olar, bu bəndi, o ki, Aşuraqı ərbəyində ki, Hüseynin həsrəti ilə ki, qəlbi dövünür, deyir çalış. Bir ağamın qəlbini ziyarət edib, dünyanı dəyişirdi, bu şairlərin dilində nəzmə çəkir. Nə olar, bir gün olan qəlbi və mehman demişəm. Dikmişəm gözlərimi mənim də kərəmli ətlərimə. Amma mənim də gözüm səmir o əlimdə, o hərəmimdə. Dikmişəm gözlərimi mən də kərəmli əllərimə. Çox cəlalar,
Şəhkən görər ehsan demişəm. Ama o kadar yolculuğa gəlib, qafma əl boş, gəlib ama əl dolu qaydı. Məni də bir yolcu sakinə. Düşmüşəm, kinsəm, baba. Çox kədallar belə şəhkən görər ehsan demişəm. Anamın lütfü mənim şamil halim ola. Xanım Zəhraya an verir ki, bir ömür bəzmi əzalda sənə bir davranmışam, ama düzdə əməlim yoxdur. Əməl sahibi dövrəm. Ama mən ilə sənin məhzusun harada qurulub, mən də getmişəm ora. Bir ömür bəzmi əzalda sənə bir davranmışam. Vardı bir dərdim onun, diləsi giryan demişəm. Ama sənə bir sevdiğim bir sözüm var, onu ağlaya-ağlaya hər dəfə demişəm. Başının üstə, əvvəl gecədə sən gələsən. Bu təmənnamı əyanım, cahilə pünham demişəm. Ama bircə istəyim var ki, bu əməllərinin qarşılığında ki, mən illərlə sənin məclisinə gəlirəm, sənin matəmə gəlirəm. Mənim qəlbimi ilk gecəsində sən gələsən. Başımın üstə əvvəl gecədə, gecə sən də gələsən. Bu təmənnalı əyan, cahilə pünan demişəm. Baxasan, quşi içəşliyə bəsindir, böyla. Gözün zinara gəlir, mənə nəzər eləyəsən, o mənə bəsdir. Ola qurban, o gözə alın bir inkar demişəm. Muhammed ağabey, Muhammed əksinə vasitələr. Söz yazıb boyu gedənlərə rəhmət edəsin, Allah bu məclisləri bizə çox görməsin. Həqiqətdə İmam Hüseynin məclisi bizə bir dərs ibrətdir. İmam Hüseynin məclisi bizim ruhiyyəmizin, bizim İslama görüşümüzün, qayıdışımızın və İslamda qalmağımızın bir rəmzə əlamətidir. Baxın, bir özümüz müdafiə edək. İnanın, burada əyləşən hər bir kəsə Allahın bir lütfu var, xüsusi nəzəri var. Bugün sən gəlməyə bilərdin, bugün evində oqura bilərdin, yata bilərdin. Bəlkə yorulun, başın ağrır, amma gəlməsən Hüseyinlə Əliyinin məclisinə. Əmin olar, bu yerdən qiyamət günü bizə şahidlik edəcək. Əgər mən əhl-i eliş olmasam, əməlmə görə Allah məni cəzalandıranda oturduğumuz yerdə məkanlar şahidli eləyəcək ki, Allah, bu sənin istəyini Hüseyinin məclisinə gəlir. Bu yerlə bizim şahidimiz olacaq. Onu ki, çalış. Allah nə qədər ömründə qismət edir Hüseyinin məclisindən qalma. Çünki dünya bu ahirət bizim dərdimizə bu məclislər, bu məclislərin sahibi deyəcək. Odur ki, biz bu şəhadət günləri, matəm günləri münasibət edirik. Bütün dünya müsəlmanlarına, əhli sevərlərə, başda anamız İmam-ı Zəmanə Cəlallahu Teala, Zuhur-ı Şərifə, başlarını veririk Allahdan diliyək, Allah dünyada əhli beytin ziyarətin, övvada şahidin bizlərə nəsib edəsin. Baxın, əzizlərimiz. Biz bugün elə bir məclisdəyik ki, bu məclisin sahibinin haqqında sözün həqiqi mənasında diliniz acizdir. Məsum imamlarımızın dilindəndir ki, Həzrət buyurar, şiətuna və kulil münfazı dinətina və ucinun binuri vilayətina. Bizim tərəfdarlarımız, bizim şiələrimiz, bizim torpağımızın artığından yaranır və bizim vilayət nurumuzla yoğrulurlar. Həqiqətdə burada əyləşən hər birinin Allah tərəfindən bir xüsusi inayəti və nəzəri vardır. Bugün də müsibət günləridir. O şəxslərin müsibət günləridir ki, Peyğəmbər bu şəxslərə dəyər vermiş, qiymət vermiş. Hətta İmam Hüseyin Əleyhisselam hələ az yaşlarındaydı, balaca vaxtları idi.
Peygamberimiz minberde Mescid-i Nebi'de, Medine şehrinde, Peygamber Mescidinde insanlara hutbe edir. Hutbe ederken Hüseyin İbni Ali, Ağamız İmam Hüseyin Mescid'e dahil olur. Peygamberimiz minberin üstünden kalkır, ayağa. Durur Hüseyin'i kucağına alır, öpür, diz üstüne koyur. Bir neçə dəfə bu hal təkrarlanandan sonra bəzi sahabələr ilad edirlər. Ya Rasulallah, o ki balaca uşaqdır, balacadır, sən bizə söz dediğin yerdə sözünü saxlayır, Hüseyin'in əyərini qalqırsan, Hüseyin'i öpür, dizin üstüne koyursan, ama Rasulullah bir anda sakit kaldı və buyurdu, qəddələrini rəbbiyyə. Mən üzüm durmuram, Allah mənə əmredir Hüseyin üçün duram. Əşrəfi kainat, əşrəfi məhlullah Hüseyin və Əliyin məqamını bilir. Amma biz hələ həqiqətdə tükənim, özümüzü hələ də İmam Hüseyin Aleyhisselamın olduğu kimi dərk etməmişiz. Əgər baxsaq, ildə 10 gün çox azdır Hüseyin'i yad eləmək. Çünki İmam Hüseyin Aleyhisselam dinin yaşaması üçün hər şey keçdi. Bu salamlaşmağı yadınızda saxlayın. Və hər gün inşallah biz də çalışacaq bu salamları verək. Əs-salamu alə Hüseyin, salam olsun Hüseyinə. Və alə Ali ibn Hüseyin, salam olsun Ali'nin oğlu Hüseyinə. Əs-salamu alə Ulan-ı Hüseyin, salam olsun Hüseyin'in varlarına. Əs-salamu alə Əshab-ı Hüseyin. Salam olsun Hüseyin'in o dostlarına, sahabalara. Çalışın buna əzbər edin. Bu məhərrət səfərdə bu salamları bahir inşallah ki, sabahdan hamdıqla birgə deyəlim. Baxın, insan öz həyatını, canını, ömrünü öz övladına qurban verir. Amma Hüseyin ibn Əli bu din yaşasın, din qalsın deyə öz körpə balasından belə. Əli Əkbər kimi oğlundan belə, qardaşı oğlu Qasımdan, qardaşı oğlu Cəfər, Fəzli, Qəmər, Müniqibəni, Haşim, Babıl, Həvabi, Həzrət Əbbasından keçmiş. Nədən ötürü din bugün sənə əmrən gəlsin, çatsın deyə. Amma siz biz dinimizin yaşanması, qalması üçün Əhli Əleyhümussalamın daha da fəzilət və mənqəbətləri yayılsın deyə az xidmətlər elədi. Bəlkə də bəzilərimiz heç etmədi. Yalnız məhərrəmliklər məhərrəmliyə məhzibdə yarın oturmaqla xidməti bildik. Əhli Əleyhümussalamı tanıtmaq, insanlara onların fəzilətini yarmaq hər birimizin boynunun borcu və vəzifəsidir. Çalışanın Əhl-i Əleyhümussalamları insanlara tanıdan. Çünki onların haqqında çoxlu sözlər və xüsusilə İmam Hüseyin Əleyhissalamın haqqında. Baxın, biz bir şəxsin bugün Faziyə Anı mərasimində cəmləmişik ki, tarixdə məzlum deyəndə o şəxsiyə qapışır. Hüseyin ibn Əli ilə qapışır 72 nəfərlə 100 minlər artıq, 120 minlər artıq oldu ilə üz-üzə qarşı-qarşıya gəlmək. Baxın, bütün dünya tarixlərində böyük tarixi hadisələr qeyd olunur və bütün dünya tarixlərində qəhvəan faziyələrdə hətta müsəlman olmayanlar belə Kərbəla hadisəsini işıqlandırıb və canlandırıb. Tarixin yaddaşından silinməyən bir tarixi hadisədir. İmam Hüseyin Aleyhisselamın məqsədi əgər idarəçiliyi ələ keçirmək idisə, hakimiyyəti ələ keçirmək idisə, bəs nədən o çarəsiz qumda balasını öz ilinə qarırdı? Öz övladlarını, qanunlarını, bazı və qızlarını özləri ilə qarırdı. Məhz bunun başında ən ali hədəflərindir. O ali hədəf də məhz Allahın dini qalsın, yaşasın deyə. Hətta hədisdə varmış İmam Əleyhisselam buyurur, Mən əhəbbə ən təqumən cənnətü məskənəhu və məqvah fəlav yədəti yağa tədməz olun. Hər kəs istəyir, behiş onun məşarı olsun,
yeri olsun, məzlumun ziyarətini unutmasın, yaddan çıxarmasın. Baxın, Ravi soruşur ki, ağacan, mən neyə məzlumum? Məzlum kimdir? Ana, imam buyurur ki, mən məzlumun kim olduğunu tanımırsam mı? O, Hüseyin ibn Ali, o, Əli ibn oğlu Hüseyindir. O ki, sahib-i kərdin və bəlain, qəmlər, rüssələr, sahib olan İmam Hüseyindir. Çalışardım, övrümüzdə Allah bizə fürsət verdiyi qədər İmam Hüseyinin ziyarətinə gəlir. Çünki övr çox qısadır, düşündüyümüzdən də qısadır. Vaxt necə sürətlə gəlir, gəlir. Qısqı fərqinə tapılığına varır. Mühərrəmli sanki qısa bir zaman üstündən keçmiş, yenə gəlmiş. Çalışamam, çalışamam. İmam Hüseyin əleyhissalamın ziyarətinə gəlir. 350-400 manat civarındadır. Əgər biz günümüzə bir manat geri atmış olsaq, ildə bir dəfə Hüseynin rəhəlinin ziyarətinə gələrik. Gündə 2 manat kontrapul verirsən, müəyyən enerji içkilərinə adət edib gündə içirsən və başqa-başqa, xüsusilə siqaret çəkəndə 4 manat, 5 manat gündə sən 5 manatdan hesablanmış olsa, ilin sonuna 1800 manat pul edir. Bunu tapıb ona verə bilirsən, halbuki onunla özündən əlavə 3 və 4 nəfəri də Kərbəlayı yollaya bilərsən. Bizlər bunu edirik, amma o inadə, o əqiqə möhkəmliyini tapıb bu yaşa, bu vaxta qədər bəzilər məsələ də Hüseynin Əlinin ziyarətini gələ bilməmiş. Çalışanın bu məsələlərdə çox diqqətli olar. Olur ki, İmam Əleyhissalam buyurur, məzlumu ziyarətini unutma. Allah ki, nəsib eləsin, cismani olaraq gedək Həzrətin Qəbr-i Şərifinin kənarında hacətlərimizi diləyək və Qəbr-i Şərifini ziyarət edək. Amma əgər gedə bilməsəndə, əgər əmin edirəm sənə, o məhəbbət, mərifəti yarada bilsin, elə olduğun yerdən də salam ərz eləsin, sənin salatın cavabını alarlar və o ziyarət salamına yetişərsin. Və o salamı əldə etmək üçün, imamın salam verdikdə cavabını almaq üçün böylərimizə, ata-analarımıza xidmətlə ilk yerlərdə durur. Çalışan, ata-analarımızın qulluğunda duraq. Onların xeyir dualarına bax. Çünki onların xeyir və duaların nəticəsində bizim həyatımız, bizim ömrümüz bərəkətli, dəyərli, qiymətli keçər. Mən bir olmuş hadisəni sizə danışam. Allah rəhmət eləsin, Ayətullah Minamana danışır. Təqribən 25 ilə yaxın İmam Hüseyin əleyhissalamın hərəmində imam cəmaət durur. 25 ilə yaxın İmam Hüseyin əleyhissalamın hərəmində heç namaz durur, qabağda durur. Bir gün mən zöhr və əsr namazını qılıb hərəmdən çıxırdım. Gələnlər görür, Allah gelməyənlərə nəsib eləsin. Beynin hərəmiyyə ki, inşallah Həzrət Əbəl Fəzrindən İmam Hüseyinin hərəmi arasında deyib, bir cavan gördüm, heç hərəmə yaxınlaşmıyor. Kənarda dayanır, İmam Hüseyin əleyhissalama salam verir. Əs-səlamu aleyhi ya Əbə Əbdillahi Hüseyin. Salam olsun sənə, susuz şəhid olan ağam. Deyib, mən öz qulaqlarımla imamın bu cavana cavab verməsini eşitdim. Cavan 24-25 yaş olmuş. Dedim, Allah görəm bu cavan mənə qan sahibdir ki, imama salam deyir, imam mütləqdir. Salam vermək müstəhəbbidir, amma cavabın almaq vacibdir. Bu şərqi məsələdir və fikri bir hökmdir. Siz düşünəsiniz, ha? Biz ki, imama salam veririk, mümkünatı yoxdur ki, imam salamın cavabını almaya. Mütləqdir ki, imam salamın cavabını alır.
Amma sən mən əgər bu cavab eşitmirsə, əmin ola, əməlləriniz bizim imanlı salamının cavabını eşitməklə bir maniyədir, bir səhvdir. Bəzən görürsən, bəzi şüşələr, müəyyən yerlər var ki, çöldəkinin səsi eşitilir, amma içərdən çöldə səs gelmir. Və ya içərdən səs eşitilir, çöldən içər səs gelmir. Əslində, çöldəkinə içərdəki, içərdəkinə də çöldəki cavab verir. Cavabsız qalma. Amma onların bir-birini eşitmək üçün arada bir maniyə var. Mütləq şəkildə. Əgər sən, əssəlamu aleykə, ya əbə Abdillahi Hüseyin Şəhid deyirsən sən, imam və aleykə səlam və rahmetullahi və rahmetullahi cavabını alır. Amma əgər o cavabı eşitmiriksə, bizim gündəlik etdiyimiz əməllər maniyədir. Bunu bilək. Ayətullah müqarib deyil mən, bu cavabına soruşdum ki, sən nə əməlin sahibisən, nə məqamın sahibisin ki, imama salam verirsən, imanda salamın cavabını alır. Bu cavab verdi ki, mən anamın duası ilə bu məqamı çatmışam. Allah dünyasını dəyişən analarımıza rəhmət eləsən. Onlara şərəfli, bərəkətli, dəyərli, qiymətli ömür nəsib eləsən. Amin. Deyib-deyib, hadisə nədir? Sən nə əməl eləmsin ki, anında sənə dua edib, əməl çatmışsan. Deyib ki, mən evi tək övladıydım, oğluydum. Nə qardaşım vardı, nə bacım. Atam da yataq xəstəsiydi, anam da yataq xəstəsiydi. Allah bütün xəstələrimizə şifaya altın kəramət eləsin. Buyur, atam da yataq xəstəsiydi, anam da. Biz Kərbəlanın yaxınlığında qalırız, bir adət eləmişdik. Atamla, anamla həftədə bir dəfə, cuma axşamı dördüncü günü. Mən də işləyirdim, atamın, anamın dərmanlarını, onlara lazım olacaqları alır. Özüm də hələ ailə qura bilməmişdik. Həftədə bir dəfə, dördüncü gün, cuma axşamı atama qalırdı, növbəti həftə anama qalırdı. Hər ikisini alardı, aparanda, yeriyə də bilmirdilər. Alardım kürəyimə, otura-otura, dayana-dayana, gətirərdim, həlamin əbəlləqdirlər Hüseyinə. Ağam Hüseyin ziyaret edərdilər, sonra aparardım qolsuz əlindor, əməlindir, bəni haşını ziyaret edəndən sonra gətirərdim. Bir həftə atamın, bir həftə də anamın. Bir gün, cümə axşamın dördüncü gün. Çox yorulmuşdum, həmin gün bərk işləmişdim. Həmin gündə atamın növbəsiydi, atama aparmalıydı dördüncü gün. Bir yolda gələ-gələ, çox yorulduğuma görə deyirdim ki, Allah, atama gəlincə məsələ rahat olmasa, atamdan qarşı eləyərək ki, bu gün çox yorulmam, yorulmuşam. Əgər olarsa, bu gün səni aparmayın, növbəti həftə anamın əvəzində səni aparır ki, bu şəkildə davam olur. Deyir, öz-özünə deyir, mənə ki, evə çatan atama deyəm. Deyir, mən səni dedikdə, həmişə kimdən də gecikmişim. Yəni, adətən deyir, saat 8-də gələrdincə, biraz adəti vaxtından da gecikmişim. Deyir, mən səni deyəndə, gördüm atama deyir. Dedim, atan, niyə alırsan? Dedi, oğlum, biz həmişə həftənin dördüncü günü bu vaxtı artıq anamın hərəmi doğurdu. Axı, niyə gecikmişsən? Bir üzüm gəlmə, atama deyəmişə, ata, yorulmuşam, onlar həftə qalsın, bir üzüm gəlmə, atama deyəm. Deyir, aldım, atamı kürəyə, yorulmuşu bildirməyə, hiss etdirməyə, yolda otura-otura, dayana-dayana, gəldim hərəmi, Allah Hüseyin, çatdım ziyaret elədim, həzrətlər, əzi ziyaret elədim. Qaydanda sevindim ki, Allah, biz atama da demədim, biz bilmədik ki, aparmaq da istəmirəm. Sən sonsuz şükürlər olsun ki, bu gün o gücü qüvvəni mənə verdim ki,
atama xidmət edə bildim. Bir sevinlə atamı gətirdim, evə gətirəndə çatanda gördüm, anam ağlayır. Düşündüm təkrarı, nəsə istəyim, yuram edirəm, heç kimi özündən başqa kişinin xanımına, oğluna, qızına, heç kimə möhtac eləməz. Görürsən, oğul da dilə gəlir, xanım da dilə gəlir. Qız atası üçün, anası üçün elə yaxan xəstələri var, oğlun, qızın, ailənin və ya da xanım kişi oğul fərq eləməz. Bəzi sözlərinə görə, necəsi gününüzü yalnız Allahdan ölüm. Mən çalışım xəstələrin ziyarətinə gedim. Çünki onların gözləri qapıdadır. Gəlib gedir, nə pul istəyir, nə qoya istəyir. Amma danışmağa bir adam istəyir. Gedəndə nə qədər sevgilirlər. Mən necəsinin o dərdidir olaraq, hal şahid olaraq yanında yalnız oturandan, durandan deyəndə nə istəyir, deyib Allahdan istəməni tez öldürsün, tez aparsın. O baxanların halından Allahdan ölüm dilir. Allah bizləri o hala, o duruma, o günə salmasın. Amin. Deyib, elə bildim ki, anama nəsə lazım olub, yatağından dura bildim, ona görə ağlayır. Dedim, ana, qurban olaram, niyə ağlayırsan? Bir də oğlum, bilmirəm, nədəsə qəlbimə elə gəlib ki, mən öləcəm, gələn həftəyə qalmayacaq. Bəzən görürsən, elə insanlar olur, dilinə gətirir, elə bil Allah tərəfindən ilham olur, bilir, agah olur ki, dünyasını dəyişir. Deyin, anam, buyurdu ki, oğlum, dilinə mi yorulsan? Bugün mənim rövməm dövür, axı o rövməsi, aparıb gətirirsən. Amma mən bilmirəm, gələn həftəyə qalam qalmayam. Əgər səni zəhmət olmasa, mənə apar, ağalarını ziyarət edin, vidalarım dərkə gələn həftəyə məqlanmadım. Bir anamın bu sözünə görə, mən çox yorgun da olsam, aha, söylədiyi kimi birimizə belə gələdim. Bir anamı götürdüm, həm qarşıda oturaq, Allah belə qeyriyyətli zaman paraları, oğulları qorursun, sağlasın. Bir gətirdim, anam ziyarət edədi. İmam Hüseyni, Həzrəti Əbəl Fəzri. Anamı kürəyimi, belimi alıb, qaytaranda bir sözdür. Bir de oğlum, sən ki, ahlıqan ol, bu cür ki, qidmətində durursan, dayanırsan, bu əməlini mükafatlı olaraq Allahdan istəyirəm ki, nə vaxtı hərəm Hüseyninlə əliyə gəldim, anam Hüseynin hərəmə gəldim, sən salam verəm də anamla sənin salamın cavab olasın. Deyib, o gündən bu günə mən nə zaman gələrəmsə anama salam verirəm, salamın cavabı qalaraq. Biz belə bir Allahın qapısına gəlmişik. Peyğəmbərimizdən çox söz deyəm. İmam Ələleyhissalam buyurub, bir gün mən gəldim, gördüm ki, Peyğəmbərim, İmam Hüseynin alnından, dolarından, köynəyinin yaxasının açıq sinəsindən öpdü. Dedim ki, ən oğlu, ya Rasulallah, niyə oğlun Hüseynin alnından, dolarından və sinəsindən öpürsən? Burada ən azıqan bir moza ası yox, mən qılınsları yerini öpürəm, hamı və əlizam. O dodağım ki, bu alnına deyil, bir gün Kərbəla çölündə Aşura'da, bu alnına daşdırıb qan atır Allah. O boğaz ki, mən ondan öpürəm, onu arqadan kəsərlər. O sinə ki, mən ondan öpürəm, həm o və əlizam. Bir gün bu ümmət bu sinənin üstündə at çatdır Allah. Oh,
Oh.
Say it!
Oh!
Allahumma salli ala Muhammedin ve ali Muhammedin. Allah'a emanet olun. Selamünaleyküm.
gözəl bəyanəti ilə və Kərbəmayı Cəmal Qarabaşı ki, gözəl səsi ilə bizləri peyram edədi, onların özlərinin ailəsini salamətli üçün salam. Onların da xəstələrinin şəfa tapması üçün salavat. Allahumma salli ala Muhammad Bu qəzalarlara Allah Taala bizlərdən ali dərəcədə qəbul eləsin. Qəzalarımızın qəbul olması üçün üç dənə qədər salavat. Açıldı gözlüğü geldi.